Kimlənçəndə illərdə cəndarların təqribən 15 illik suvarma suyu arxı problemi öz həllini tapdı. Yerli büdcədən ayrılmış məbləğlə 3 kilometrə qədər arx təmizlənəcək. Geniş miqyaslı layihənin həyata keçirilməsini əhali böyük sevinclə qarşılayıb. Cəndar sakinləri bundan sonra öz məhsullarını geniş bazara çıxarmağa hazırlaşırlar. Təmizləmə işləri yaxın zamanda başa çatacaq. Bu suyun olması bir inqilabdır kənd üçün. Bizim kənd üçün doğrudan-doğryıq doğrudan, doğrudan, burada məndən də yaşlı nümayəndələr var. Bular da burada öz sözlərini deyə bilərlər. Onlar da bügünə kimi mən görməmişdim ki, bax belə arxa işlənilsin. Bütün bizim Marnor rayonunun rəhbərliyi Pata Abramashvili Tamaz Jerikici, Şəhsen Həsenov kimin zəhməti burada keçib. Bu adamların hamısının öz kəndiniz adından minnətdarlığımızı bildiririk. Mən bütün qəndərlər adından rayon rəhbərliyinə təşəkkürümü bildirirəm. Rayon rəhbərliyi bizim xahişimizi yerinə yetirdi. Özü də ə, belə əvvəlki illərdə də təmizlənirdi, amma uzun süründürməcilikdən, get-gəldən sonra biz onların həlsini alıb, dan oları köməkləyiriz, çox sonra görərdik. Amma çox operativ, çox tez bir zamanda bizim ərazimiz daxil olan kimi buna reaksiya verdilər və gəldilər. Bax bu müştərilərin hamısını gördülər. Bunun nəticəsində indi Allah qoysa ilin sonunda alacağıq. Hələ öz təsərrüfatından ki ailəsinə yetər dərəcədə və yaxud da bazara çıxartmaq miqdlərində olanlar bazara çıxardacağı öz məhsulunu, təmiz məhsulunu, xüsusilə indiki dövrdə, hansı ki, qida məhsullarının əksəriyyəti xaricdən gələndir, əksəriyyəti də e, kimyəvi zəhərli maddələrlə doludur. Elə bir zamanda Gürcüstanın təmiz məhsuluna bizim vətəndaşların ehtiyacı var. Mən də bu xalq kimi günkü günün həqiqətən də ürəkdən sevinirəm və bulara sevincini öz sevincimi istəyirəm bütün bizim e, hakimiyyətə olan bu günkü günü rəhbərliyə öz minnətdarlığımızı xalqın adından minnətdarlığımızı bildirək bu hamı bilirdi ki bu neçə illərdir bu kanal təmizlənmirdi və bu günkü günü bu kanalın bu təmizləməyi bu el üçün, bu candar üçün böyük işdir. Çünki burada e, bunların məhsulları has ki illər boyu sulan, sulanmırdı, başa çatmırdı sulanmağa. Artıq bu günkü günü bu kanalın təmizləməyi onu göstərir ki, bunların məhsulları inşallah gələcəkdə çox gözəl nəticələr əmələ gətirəcək və əminik ki bütün bunların məhsulları böyük bazarlara da gedəcək.